Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah məlumat yayıb. Belə ki, koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə təxirə salınmaz tədbirlər davam etdirilir. Yoluxma hallarının qarşısının alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektivliyinin yüksəldilməsi, ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrinin tibbi profilaktik dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin intensivləşdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 3-dən 9-una dək bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirə salınmasına dair qərar qəbul olunmuşdu. Bu müddət ərzində Təhsil Nazirliyinə və tabeliyində təhsil müəssisələri olan müvafiq icra hakimiyyət orqanlarına bütün təhsil müəssisələrində tibbi profilaktik və dezinfeksiya edici tədbirlərin davam etdirilməsi tapşırılmışdı. Azərbaycan Nazirlər Kabineti dərman vasitələrinin və tibbi ləvazimatların alınması üçün 10 milyon manat ayırıb. Nazirlər Kabinetinin verdiyi məlumata görə Başnazir Əli Əsədov martın 2-sində bununla bağlı sərəncam imzalayıb. Nazirlər Kabineti yanında operativ qərargah martın 1-də koronavirusun yayılmasının qarşısına alınması və müvafiq profilaktik tədbirlərin effektivliyinin yüksəldilməsi məqsədi ilə Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə intensiv iş apardıqlarını, verilən bütün tövsiyələrin yerinə yetirilməsi üçün ciddi səylər göstərildiyini bildirib. Qərargahın məlumatında Çin, Almanya və digər ölkələrlə aparılan danışıqlar nəticəsində lazım avadanlıqların, preparatların və mütəxəssislərin Azərbaycana gətirilməsi üçün müvafiq razılaşma əldə olunduğunu qeyd olunub. Ancaq sosial mediada yayılan video görüntülər və fotoşəkillərdən önləyici tədbirlərin nə dərəcədə düzgün aparıldığını, tibb işçilərinin nə dərəcədə düzgün məlumatlandırıldığını və alınmış təchizatlara hər hansısa bir maddi vəsaitin xərclənməsi heç də inandırıcı deyil. Ölkədə hazırda İrandan gələn 3 nəfərdə koronavirus yoluxma halı aşkarlanıb. 220-dən çox insan karantində saxlanılıb. Xatırladaq ki, Azərbaycan fevralın 29-unda 2 həftə müddətində İranla sərhədlərini bağlayıb. Parlament seçkilərinin nəticələrinin etibarsız sayılması tələbi ilə Müsavat Partiyasının qərargahında keçirilən aclıq aksiyası 5-ci gündür davam etdirilir. Aclıq aksiyası Müsavat Partiyasından deputatlığa namizəd Elman Quliyev tərəfindən fevralın 27-sində başlanıb. Fevralın 28-də aksiyaya Müsavat Partiyasından başqa bir deputatlığa namizədi Elşad İsrafilov qoşulub. Bugün martın 2-sində Elman Quliyevin səhhətində problemlər yaranıb. Həkimlər Quliyevə dərman qəbul etməsini məsləhət bilsələr də, o bundan imtina edib. Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəylinin verdiyi məlumatda hər iki deputatlığa namizədin aclıq aksiyasını davam etdirdiklərini bildirib. Qeyd edək ki, bu il fevralın 9-unda Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirilib. Mərkəz Seçki Komissiyası artıq seçkilərə yekun vuraraq nəticələrinin təsdiqlənməsi üçün Konstitusiya Məhkəməsinə təqdim edib. Seçkilərdə 200-dən çox müxalifətdə olan siyasi partiyaların üzvləri və müstəqil deputatlığa namizəd iştirak etsə də, Mərkəz Seçki Komissiyasının nəticələrinə görə seçki dairələrinin yarıdan çoxunda hakim Yeni Azərbaycan Partiyasının üzvlərinin liderliyi etdiyini görürük. Real Partiyasının üzvü Elkin Qədirli istisna olmaqla, seçkilərdə müxalif siyasi partiyaların bir nəfər deputatlığa namizəd belə liderlər sırasında deyil. Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericiliyi Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyev tanınmış politoloq, sabit dövlət müşaviri Qabil Hüseynli ilə təkbətək görüşüb. Bu barədə Qabil Hüseynli özü məlumat verib. O bildirib ki, görüş əsnasında fikir mübadiləsi aparılıb, ölkədə siyasi pluralizmin inkişafından danışılıb. Qabil Hüseynli siyasi partiya liderləri ilə görüşün gedişi, bu görüşün cəmiyyət üçün əhəmiyyəti, həmçinin sonrakı perspektivləri barədə düşüncələrini bölüşdüyünü, iqtidar-müxalifət dialoqunun müsbət bir addım olduğunu qeyd edib. Bu kimi təşəbbüslərin bundan sonra da davam etdirilməsinin zəruriliyini vurğulayıb. Qeyd edək ki, son günlərdə bir neçə müxalif partiyanın lideri Prezident Administrasiyasına dəvət edilib və onlarla ayrı-ayrılıqda fikir mübadiləsi aparılıb. Suriyalı qaçqınlar üçün Avropaya qapılar açdıq, indi qoy onların da ağılları başlarına gəlsin, bu fikirləri Rəcəb Tayyib Ərdoğan bildirib. Türkiyə Prezidenti Ərdoğan İdlibdəki son durumla bağlı vəziyyəti dəyərləndirib. Belə ki, yumruq kimi bir olacağımız müddətdə Allahın izni ilə Türkiyənin kürəyini yerə vura biləcək heç kəsin olmadığını və Türkiyənin Suriyadakı mübarizəsi vətən torpaqlarını və müstəqilliyi qorumağa xidmət etdiyini bildirib.
Suriyalı qaçqınlara Avropa qapılarını açmaq məsələsinə gəldikdə isə Erdoğan yenidən 1,5 milyon qaçqını ölkəyə yönətməyə çalışdıqlarını və bununla da əlavə yük yaratmaq istədiklərini bildirib. Türkiyənin prezidenti əvvəlcədən xəbərdarlıq etdiyini, Qərb bu yükün altına girməzsə qapıları açacağını dediyini bildirsə də, amma məsələnin ciddiliyinə fikir verilməyib. İndi isə qapıları açınca telefon zənglərinin susmaq bilmədiyini, artıq gecə olduğunu və Qərbin də bu işdən pay almalı olduğunu Erdoğan vurğulayıb.